Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə 6 sot torpaq sahəsini təqdim edəcəm. Kubçalıdır, xüsusi mülkiyyətdir. Torpağımız yerləşir. Və onu da qeyd edim ki, torpağımızın önündə obyekti var. Videomuzu sonuna dək baxın, obyekti sizə göstərəcəm. Yerləşir Sabunçu rayonu, Maştağa qəsəbəsi, Kərvanşallıq sarayının çox yaxın məsafəliyində. Obyektimiz düz asfalt yerin kənarındadır. Videomuzun sonunda çöl tərəfində sizə göstərəcəm. Sənədi kubca, təyinatı, xüsusi mülkiyyət, qazı, suyu, ışığı, bütün kommunal xətləri çəkilib. Həyətində 40 kvadratlıq yarım tikili var. 189 sayılı marşrut xətti düz torpaq sahəsinin qarşısından keçir. Obyekti çox işlək yerdə yerləşir. Məktəbə 300 metr məsafədədir. Obyektin yaxınlığında yerləşir Oba Market, Al Market və Neptun Market yaxında açılacaq. Baxın, bu həyətdə olan yarım tikilidir. Buran sahəsi 40 kvadratdır. Bu isə obyektimizin arxa tərəfidir. Gidək çöl tərəfdən də göstərim sizə necə mərkəzli olduğunu özünüz videodan görün. Kommunalları var, sənət kubca mərkəzdədir, tam mərkəzdə. Kərvanşallıq sarayına çox yaxın məsafədə, düz yolun qırağında. Baxın, bu da önündəki obyektdir. Qiyməti 47 min manatdır, çox-çox təcili satılır. Real alıcı olarsa qiymətdə endirim olunacaq. Videomuzu sonra da izlədiyiniz üçün təşəkkür edirəm.